Salam, hər vaxtınız xeyirli olsun istəyik tamaşaçılar. Sağlıq olsunun növbəti buraxılışı efirdədir. Təbii ki, aparıcı kimi məni gördünüzsə, söhbət endokrinologiyadan gedəcəyini artıq bildiniz. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bugün çalışacağıq ötən verilişlərimizdə toxunmadığımız, lakin sizin üçün və eləcə də bizi izləyən tamaşaçılarımız üçün, həkimlər üçün maraq daşıyan bir mövzu seçək. Bu mövzunu da endokrinologiyanın ali idarə edici orqanı olan hipofiz vəzinin xəstəliklərinə, onun ifraz etdiyi hormonlara, bu hormonların artıqlığının, azlığının insan orqanizminə təsirləri, eləcə də bunun yaratdığı xəstəliklər barəsində söhbət açaq. Təbii ki, söhbətimizin daha təbii və informativ keçməsi üçün studiyamızın qonağı var və böyük məmnuniyyətlə qonağımızı sizə təqdim etmək istəyirəm. Bugünkü qonağımız Endokrin Mərkəzin həkim endokrinoloqu Cəmilova Veneradır. Venera xanım, studiyamıza xoş gəlmişsiniz. Sağ olun, doktor. İstərdim, bax, bugün hipofiz vəzi nədir ümumiyyətlə? Ümumiyyətlə, endokrinologiya nədir? Hormon nədir? Bax, bu barədə danışaq. Ondan sonra etap-etap xəstəliklərinə keçək. Bəli. Hormon bədənimizdə endokrin vəzlər tərəfindən ifraz olunan bioloji aktiv maddələrdir, kimyəvi maddələrdir. Bunlar steroid tərkibli, zülal tərkibli, amin turşu tərkibli müxtəlif tərkibdə ola bilirlər. Endokrinologiya isə yəni bu endokrin vəzlərdə baş verən pozğunluqlar nəticəsində, yəni hormonun çox ifraz olunması və yaxud da əksinə az ifraz olunması nəticəsində hormonal pozğunluqlar yaranır. Bu hormonal pozğunluqlardan bəhs edən elmə endokrinologiya deyirik. Çox düzgün vurğuladınız ki, bu hormonların belə bir xüsusiyyəti vardır ki, onlar ən əsasən ifraz olunduq, çox zaman ifraz olunduqları vəzlər tərəfində yox, digər öz təsirləri uzaq orqanlarda olur. Məsələn, tutaq ki, biz xəstədə insanda şəkər düşdüyü zaman, yəni hipoqlisemiya nəticəsində ilk növbədə hipoqlisemiya biz deyirik şəkərin 50-dən aşağı düşməsi. Hipoqlisemiya nəticəsində ilk öncə mədaltı vəzində qlukagon dediyimiz hormon və böyrək üstü vəzində adrenalin dediyimiz hormon tez bir zamanda ifraz olunur. İfraz olunur ki, yəni xəstəni hipoqlisemiyadan çıxartsın. Bu adrenalinlə qlukagon, yəni qaraciyərdə ehtiyat halında saxlanan şəkəri ifraz edir qanı. Lakin bu uzun müddət öz təsirini göstərə bilmir. Sonra nəticədə hipofizdə ifraz olunan boy hormonu, yəni bu insulinə kortikoinsulinar hormondur və böyrək üstü vəzindən kortizol sürətlə ifraz olunur qana və xəstəni hipoqlisemiyadan çıxardır. Yəni, bunu deməkdə məqsədim odur ki, xəstələrimiz anlasınlar ki, yəni hormonlar bir-birinə vəhdət halında, yəni orqanizmin tam bir vəhdət şəklində fəaliyyət göstərməsi üçün hormonlar bir-birinə əlaqəli şəkildə fəaliyyət göstərirlər. Yəni, əsasən bu beyində, bədənimizin yuxarı hissəsində hipofizlə hipotalamus aşağıda yerləşən endokrin vəzləri və yaxud da əksinə aşağıda yerləşən endokrin vəzlər, yuxarıda yerləşən endokrin vəzləri bir-birinə tam bir vəhdət halında təsir göstərirlər. Bunu sanki belə bir təsvir etmək olar. Necə ki, qalxanvari vəzə bütün orqanizmin dirijoru deyilir. Hipofizdə bütün endokrin vəzlərin tamamilə doğru vurguladınız. Endokrin vəzlərin dirijordur. Yəni, Türkiyə hərində yerləşir, beynin dərin strukturlarında. Elə yerləşir, hipofiz elə bir yerdə yerləşir ki, o tam qorunur. Elə bir ki, beynin tam mərkəzində, Türkiyə hərində yerləşir. O beyin qatı digər təsirlərdən, yəni travmalardan, təsirlərdən hipofizi tamamilə qoruyur.
zədələrdən. Hipofiz özü də tək fəaliyyət göstərmir. Əlbəttə ki, hipofizdən yuxarıda hipotalamus dediyimiz endokrin vəz vardır. Bu sinirlərin sinir hüceyrələrindən yaranmışdır bu hipotalamus. Hipotalamus da hipofizi idarə edir. Yəni hipotalamusun özündə hormonlar ifraz olunmur. Hipotalamusda hormonlar ifraz olunur hipofizə. Hipofizdə digər orqanlara, hədəf orqanlara hormonlar ifraz edirlər. Şəkildən də göründüyü kimi hipofizdə ifraz olunan hormonlar böyrək üstü vəz, dəri sümük əzələ sistemi, qalxana bənzər vəz, böyrəklər, yumurtalıqlar, süd vəzləri nə təsir göstərən hormonları ifraz edirlər. Birinci hipofizdən ifraz olunan hormon şəkildə də göründüyü kimi AKTH hormonundan danışmaq istəyirəm. AKTH böyrək üstü vəzdən ifraz olunan kortizol hormonunu stimulyasiya edir. Kortizol hormonunun yüksəkliyi və azlığı bir çox xəstəliklərə gətirib çıxardır. Yəni kortizol hormonunun yüksəkliyi nəticəsində Cushing dediyimiz xəstəlik yaranır. Cushing xəstəliyi zamanı deməli xəstələrdə bədənləri qeyri-simmetrik şəkildə piylənmə, həmçinin xəstələrdə dəridə çəhrayı rəngli striyalar yaranır. Bu Cushing həmçinin metabolik bir sindromdur. Tək böyrək bu zaman xəstələrdə böyrək üstü vəzində yox, həmçinin insulin rezistentliyi, prolaktin hormonunun yüksəlməsi, xəstələrdə baş ağrıları, aybaşı pozğunluqları, piylənmə həmçinin bu şəkildə uşaqda da görürük biz Cushing sindromu. Bədəni xəstələrin üzü aya bənzər belə bir quruluş alır. Yəni kürəkdə əzələ kütləsi, buffalo camp, yəni ehtiyat pi təbəqəsi də toplanır kürəkdə. Xəstələrdə yüksək təzyiq. Tipik sindrom, yəni Cushing xəstəliyi, xəstə hətta həkimə müraciət etdiyi zaman, xəstənin üzünə baxdığımız zaman bu xəstədə Cushing xəstəliyinin olduğunu biz görə bilirik. Aya bənzər üz alır. Bu şəkildə göründüyü kimi uşaq sağlam uşaq, həmçinin xəstə uşaqda nə cür üzdə tipik Cushing xəstəliyinə xas əlamətlər olur. Böyrək üstü vəzidə digər ifraz olunan hormon isə boy hormonudur. Buna somatotrop hormonu deyirik. Boy hormonu əsasən uşaqlarda sümük əzələ sisteminin inkişafına, yəni bədənimizin əzələli olması, sümüklərimizin inkişaf etməsi boy hormonu nəticəsində olur. Boy hormonu uşaqlarda, yəni cinsi yetişkənliyə çatmamış vaxtı ifrazında pozğunluq olarsa, yəni az ifraz olunarsa, belə uşaqlar cırtdan boyluq. Əksinə, boy hormonunun artıq ifraz olunması xəstələrin həddindən artıq boyunun normada yüksək olmasına gətirib çıxardır. Ona görə əgər nə qədər cırtdan boyluq, yəni uşaqlarda boy hormonu çatışmazlıq varsa, yəni valideynlər buna nə qədər tez fikir versələr, erkən həkimə aparsalar, boy hormonu müayinə olunsa, insulinə bənzər boy hormonu və boy hormonu müayinə olunsa, xəstələr vaxtında müalicə alsalar, onların boyların sümük yəni sümükləşmə prosesi az getsə, yəni vaxtında müalicə olsa, xəstələr boylarını uzatmaq mümkün olar. Bax, Venera xanım, bu hal-hazırda bizi izləyən tamaşaçılarda bir sıra suallar doğurur. Sualların bəziləri ondan ibarətdir ki, həqiqətən bizim xəstələr müraciət edir. Deyir ki, mən bu uşağım boyun yoxlatdırmaq istəyirəm. Çox balaca qalıb. Yetkinlik yaşındadır. 13-14 yaşı var, amma bu qızın boyu çıxmır və yaxud oğlanın boyu çıxmır. Atası da hündürdür, mən də hündürəm. Ümumiyyətlə, valideynlərdə belə bir narahatçılıq var. O da siz də qeyd etdiniz ki, vaxtında müayinə olunsa. O vaxtı nə vaxtı? Yəni, uşaqların hansı yaşında bəziləri fəxr eləyir hətta, bilməyərəkdən ki, xəstədir. Deyir, mənim oğlumun 12 yaşı var, maşallah, məni keçib. Da demir ki, bunda bir xəstəlik var, keçib. Yəni, atanı, ananı da, bu da bir patologiyadır. Azlığı da bir pisdir, çoxluğu da bir pisdir. Mən ona görə, bax, valideynlərin uşaqlarında ümumiyyətlə, hansı şikayətlər olsa boyla bağlı. Onda o yaşında müraciət etməlidir. İstərdim, bax, bu barədə danışaq. Yəni, əsasən uşaqlarda ən çox boyun inkişafdan geri qalmasını biz görürük praktikamızda. Yəni, cinsi yetişkənlik dövrünə çatmamış. Məsələn, 3 yaşında, 5 yaşında həkimə müraciət etsələr, yəni normaları var. Uşaqlarda bu normativlər fərqlidir. Tutaq, 5 yaşında uşağın olmalıdır 1-10 cm, 1 metr 10 cm. Yəni bu normadan aşağıdırsa, 5 yaşında uşağın boyu 3 yaşında və yaxud da 2 yaşındakı uşağın boyu qədərdir. Əlbəttə bu yaşda sümükləşmə prosesi hələ yəni böyümə zonaları bağlanmamışdır. Yəni biz xəstəni müayinə edirik, böyümə zonalarına baxırıq, bağlanmayıbsa. Bu yaşda yəni nə qədər tez erkən müraciət etsələr, effekt də nəticədə daha yaxşı ola bilər. Venera xanım, bax somatotrop hormonu qeyd etdik, boy hormonu.
cəmaət başa düşsün deyənə, insanın bəlli bir yaşına qədər boyun inkişafında, sümük əzələ sisteminin inkişafında rol oynayır. Sümüklər böyüdü, uşaq kifayət qədər, yəni ömrün axırına qədər ola biləcək pik zirvəyə çatdı boy olaraq. Çünki yaş nə qədər də bu biraz aşağı gedir, balacalaşır, osteoporoz və s. əmələ gəlmə. Amma yetkin hipofizdə hormon qalır, ifraz olunur. Boy artıq bitib, kifayət qədər səviyyəsinə çatıb. Ondan sonra bu hormon nəyə sintez olur? Böyüklərdə, yəni yetkin insanlarda boy hormonu, yəni artıq yağların, piylərin ərinməsində iştirak edir. Yəni bizim bədənimizin normal çəkidə qalması üçün, yəni piylənmə olmamaq üçün vaxtında yatmağın böyük rolu vardır. Yəni 11 ilə 2 arası əsasən boy hormonu ifraz olunur gecə biz yuxuda olanda. Bu da bizim artıq piylərin ərinməsində iştirak edir. Və bunu xüsusilə vurğuladınız, mən bunun altında bir də çizmək istəyirəm. Çünki artıq çəkədən əziyyət çəkən insanlara sual verirsən, deyir, mən nə inirəm, yisəm də kökəlirəm, yeməsəm də kökəlirəm, sual verirsən ki, sən saat neçədə yatırsan, yuxuya gəlsən, 3-də, 4-də, bir də görsən səhərə yaxın. Hörmət tamaşaçılar, nəzərinizdə olsun ki, Venera xanımın qeyd etdiyi kimi boy hormonu, hansı ki yetkinlik yaşından sonra insanların artıq piyin əriməsinə sərf olunur, bu yalnız gecə 12-2 arası sintez olunur. O müddət ərzində insan dərin yuxuda olmalıdır ki, o artıq piyləri əritsin. Əgər siz ayıqsınızsa, onun ifraz elədiyi hormonların da heç bir sizə rolu olmayacaq. Ona görə də arıqlamaq istəyən insanlar ilk növbədə yuxu rejimini normada saxlamalıdır. Yəni, uzağı 11-də yatmalısınız. Yatın, səhərdə tez durun ki, orqanizmdə gedən maddələr mübadiləsi də normal olsun. Hipofizin ön payından ifraz olunan digər bir hormon adı isə melatonin hormonudur. Bu hormon isə dəriyə pigment verən hormondur. Yəni, tünd dərili insanlarda melatonin çox ifraz olunub ki, onların dəriləri tünddür. Açıq dərili insanlarda isə melatonin az ifraz olunub. Yəni, əsasən bu dərimizə pigment verən hormondur. Slaytdan da gördüyümüz kimi orada TSH hormonunun adı yazılıbdır. Yəni, bütün endokrin vəzlərin dirijoru sayılan hipofiz, hətta orqanizmin dirijoru sayılan qalxana bənzər vəzi də stimulyasiyadır. Yəni, qalxana bənzər vəzinin fəaliyyət göstərməsi üçün mütləq hipofiz vəzindən TSH hormonu ifraz olunmalıdır. TSH hormonu özü də hipotalamusdan ifraz olunan TRH hormonu deyirik. Yəni, tirotrop releasing hormon vasitəsi ilə hipofizə siqnal göndərilir. Oradan TSH ifraz olunur. TSH da bədənimizdə, yəni yoddan, qalxana bənzər vəzidə tiroksin hormonu ifraz olunur. Yəni, qalxana bənzər vəz özü də bütün orqanizm mübadilənin bütün mübadilədə, zülal mübadiləsi, yağ mübadiləsi, pi mübadiləsi də iştirak edir. Yəni, orqanizm istilik enerji mübadiləsində iştirak edir qalxana bənzər vəzidən ifraz olunan hormon. Yəni, T4, T3 hormonları. Həmçin... Bax, qalxana bənzər vəzə toxunmuşkən, biz ötən verilişlərimizdə qalxanvari vəzi barəsində ətraflı danışmışdıq. Məsələn, ola bilərmi ki, qalxanvari vəzidə heç bir problem yoxdur, amma hipofizdə var ki, TSH yüksəkliyi var. Və yaxud qalxanvari vəzin o TSH-ın artmağına mı, azalmağına mı, qalxanvari vəz cavab olaraq işləyirmi, az işləyirmi, çox işləyirmi? Sayıq doktor, bəli, çox gözəl vurguladınız. Ola bilsin ki, hipofizin özündə patoloji bir proses var, yəni oradan ifraz olunan hormon hissədə şişlər var, xoş xasiyyətli və yaxud da bəd xasiyyətli. Düzdür, bu az rast gəlinən bir xəstəlikdir. Orada olan hər hansı bir şiş nəticəsində, bəli, orada TSH hormonu normadan çox ifraz olunur, lakin qalxana bənzər vəzinin özündə bir patologiya yoxdur. Yəni, buna rast gəlinir belə bir prosesə, ancaq patologiya, lakin çox az rast gəlinən bir patologiyadır. Əsasən, TSH normadan, yəni qalxana bənzər vəzidə hormonal çatışmazlıq varsa, TSH-da stimulyasiya artır, yəni beynə siqnal gedir ki, bədəndə hormon çatışmamazlığı var. TSH normadan çox ifraz olunur, yəni TSH yüksəlir. Bu zaman qalxana bənzər vəzidə hormonal çatışmazlıq olduğu zaman, bu TSH yüksəldiyi zaman hormonal çatışmazlıq olur orqanizmdə. Bu zaman rast gəldiyimiz xəstəliyə, yəni hipotiroz deyirik, bu da çox vaxt Hashimoto tiroiditi nəticəsində olur, yəni hormonal çatışmazlıq. Bu uşaqlarda varsa, bu çox ciddi bir problemdir. Biz buna deyirik kretinizm. Ona görə də
xəstəxanalarda mütləq doğum evlərində uşaq doğularkən topuqdan qan götürüb müayinə edirib baxaq görə qalxan bənzər vəzdə hormonal çatışmazlıq var ya yox. Bu vaxtında aşkarlanmazsa uşaqda kretinizm inkişafın, yəni fiziki və əqli inkişafın geridən qalmasına rast gəlir. Çox üzr istəyirəm Veynar xanım, söhbətimizə kiçik ara vermək məcburiyyətindəyik, çünki sırada bizi reklam fasiləsi gözləyir. Reklamlarımızı izləyək, sonra söhbətimizi davam etdirərik. Reklamlarımız bitdi, söhbətimizə davam edə bilərik. Bu şəkildə də gördüyümüz kimi, bu yeni doğulmuşda hormonal çatışmazlıq var. Bu zaman uşaqda yəni tipik görüntü olur, yəni dilin böyüməsi, gözün altında üstündə şişkinlik gördüyümüz kimi, ödemlər, üzündə ödemin olması. Yəni bu göstərir ki, uşaqda hormonal çatışmazlıq. Bunu da analiz nəticəsində biz müəyyənləşdirir ki, hormonal çatışmazlıqlar. Vaxtında hormonal müalicəyə başlayırıq və uşaq öz inkişafını davam etdirir. Yoxsa vaxtında aşkarlanmazsa, yəni əqli, fiziki cəhətdən uşaqda geri qalma olur. Yəni, bax, uşaq anadan olmuşkən aşkar olunsa ki, onda qalxanvari vəzin hormonal çatmamazlığı var. Biz ona hormonal preparat yazmaqla uşağı bu vəziyyətdən çıxarda bilirik. Bax, çox valideynlər bundan biraz tədirgin olurlar. Uşağa indidən hormon verək, başa salanda ki, bu uşağında onsuz da bu hormon yoxdur. Yoxdur, bəli. Və gələcək inkişafı üçün heç olmasa bu hormonların vacibliyi mütləq onu dərman şəklində veririk. Necə ki, insan bədənində yemək yoxdur, yaşamaq üçün yemək yeməli, su içməli. Bu hormon çatışmırsa, onu mütləq xaricdən uşaq qəbul etməlidir. Böylərdə isə hormonal çatışmazlıq olur, hipotireoz deyirik biz buna da. Çox vaxt bu ana xəttlə keçirir, yəni bu hipotireoz, Hashimoto tiroiditi, yəni qadının anasında, xalasında, nənəsində olubsa, bu da qadına keçmə şansı çox, insana keçmə şansı çox olur. Hamiləlikdən sonra daha çox olur, bu bir autoimmun xəstəlikdir. Bu zaman qadında da yenə hormonal çatışmazlığa uyğun, yəni insanda yəni hormonal çatışmazlığa uyğun əlamətlər olur. Yəni üzündə, gözündə ödəmlərin olması, halsızlığın, yorğunluğun olması, yuxulluğun olması. Yəni bu da çatışmayan hormonu yerinə qoymaqla müalicə edirik. Və yaxud da qalxan bənzər vəzinin normadan çox ifraz olunması bu zaman TSH baskılı olur. Yəni hipofizdən ifraz olunan hormon səviyyəsi azalır ki, hansı ki yenə bayaq söhbətimizin əvvəlində vurğuladığım kimi, yəni hormonlar bir-birinə təsir prinsipi ilə yəni fəaliyyət göstərirlər. Qalxan bənzər vəzi normadan çox qana hormon ifraz edilir. Eləyir, bu zaman TSH aşağı düşür. Xəstədə yəni hipotireozun əksi tamamilə zəhərli zob deyirik biz buna arasında. Yəni Bazedov-Graves xəstəliyi və yaxud da xəstədə arıqlama, iştahın yaxşı olması, arıqlama, tərləmə. Yəni dedik ki qalxana bənzər vəz orqanizmdə istilik enerji mübadiləsində iştirak edir. Yəni hormon artıqlığı varsa, əlbəttə xəstədə mübadilə sürətlə gedəcək. Bu zaman arıqlama, tərləmə, əllərində əsmə, ürək döyüntünün çox olması, iştahın artıq olmasına baxmayaraq xəstə nə qədər yeyirsə çəki verir, çəkinin itirilməsi. Bu da yəni müalicəsi də ya cərrahi müalicədir ya da dərman müalicəsi. Çox zaman dərman müalicəsi ilə başlayırıq. Bir il müalicə edirik, yəni effekt alınmasa cərrahi müdaxilə olunmalıdır mütləq. Həmçinin hipofizdən ifraz olunan follikula stimula edici FSH, lüteinləşdirici hormon LH. Bu hormonlar həm qadınlarda, həm kişilərdə cinsiyyət hormonlarının fəaliyyətində təsir göstərir. Həmçinin onu da qeyd edim ki, böyrək üstü vəzin qabıq qatına dedik, böyrək üstü vəzi özü iki hissədən ibarətdir, qabıq qatı və beyin qatı. Həmçinin böyrək üstü vəzin beyin qatından da, yəni androgenlər, yəni cinsiyyət hormonları da ifraz olunur. Digər bir hormon prolaktin haqqında danışmaq istəyirəm. Bu hormon da həmçinin hipofizdən ifraz olunur. Bu da qadınlarda hamiləlik vaxtı süd vəzlərinin fəaliyyətinə təsir göstərir. Uşaq doğulduqdan sonra, yəni uşağın qidalanmasında süd vəzlərindən süd ifrazı prolaktin hormonu vasitəsindən olur. Yəni hipofizdə əgər mikro-makroadenomalar varsa, yəni bunlar çox zaman xoş xassəli şişlərdir, bu zaman prolaktin normadan artıq ifraz olunur. Bu da həmçin qadınlarda, kişilərdə yəni baş ağrıları, prolaktin yüksəkliyi varsa baş ağrıları vardır. Qadınlarda artıq çəki vardır, kişilərdə artıq çəki vardır. Həmçinin qadınlarda prolaktin hormon yüksəkliyi nəticəsində aybaşı pozunluqları da olur. Artıq çəki, bununla yanaşı aybaşı pozunluqları.
Bu prolaktin yüksəkliyi, əgər adenomalar, mikroadenomalarsa, biz ilk növbədə, yəni endokrinologlar bunu dərman vasitəsilə prolaktin norma çərçivəsində saxlayırıq. Lakin bu dinamikada, bu yəni xəstə nəzarətdə olmalıdır, yəni adenoma, prolaktin yüksəkliyi olan xəstə. Bu zaman xəstədə, əgər müalicəyə baxmayaraq şişdə böyümə varsa, mütləq cərrahi müdaxilə olmalıdır. Yəni prolaktin yüksəkliyi varsa xəstədə, yəni süd vəzlərində bilirik ki, bu süd vəzlərində süd uşaq hamiləlikdən sonra, uşaq doğulduqdan sonra süd ifrazı olmalıdır. Lakin bu adenomalar olanda, xoş xəstəliklər olanda xəstədə, yəni süd vəzlərində səbəbsiz olaraq süd gəlir. Bax, bəzən də xanımları əsasən bu sual maraqlandırır. Deyir ki, məndə qanda həmişə prolaktin yüksəkdir. Məsələn, soruşursan ki, sənin süd vəzindən süd gəlir və yaxud ağ rəngdən maye gəlir, deyir, yox gəlmir, amma mən doktor nə vaxt yoxladıram, mənim prolaktinim yüksəkdir. Bax, bu şikayətdən əziyyət çəkən xanımlarımız nə bilsinlər? Yəni, prolaktinin yüksək olmağı bir siqnaldırmı və yaxud hər hansı bir xəstəlikdənmi xəbər verir və yaxud bunu salmaqdan ötürü nə etməlidirlər? İlk növbədə, yəni prolaktin yüksəkliyi varsa, onu vurğulayım ki, həmçinin bəzi dərmanların təsirindən də, yəni antidepressanların təsirindən də bəzi dərmanlar da prolaktin nisbi olaraq yüksəlməsinə səbəb olur. Yəni hipofizdə heç bir problem yoxdur, adenoma, hiperplaziya, yəni böyümə yoxdur vəzdə. Bəzi dərmanlar da prolaktinin yüksəlməsinə səbəb olur. Yəni mütləq xəstədən yaxşı dinləmək lazımdır, qulaq asmaq lazımdır şikayətlərinə. Özümüz müayinə etməliyik, süd vəzləri müayinə olunmalıdır. Ondan sonra mütləq prolaktin analizi də ciddi, yəni qaydalara əməl elə olunduqdan sonra mütləq yoxlanmalıdır. Səhərlər yoxlanmalıdır, mütləq ona kimi yoxlanmalıdır. Xəstədə heç bir narahatçılıq olmamalıdır. Yəni analiz... bu qanda prolaktinin səviyyəsində bunların böyük önəmi var. Məsələn, təsir göstərir. Ola bilsin xəstə getdi, hətta qan götürən tibb bacısı yaxşı düşə bilmədi veniya. Və yaxud ikinci dəfə düşdü. Xəstə həyəcanlandı, onda prolaktin yüksək ola bilər. Və yaxud getdi, həmin dəqiqə 5 dəqiqə ərzində verdi. Ondan əvvəl oturmalıdır. Təbii ki, bu incəliklərin böyük əhəmiyyəti var. Əsas odur ki, bu prolaktinin yüksəliyinə səbəb olan hər hansı bir xəstəlik olmasın. Məsələn, tutalım o tibb bacısını qeyd etdiyimiz kimi xəstənin keçirdiyi həyəcan mı, stres mi olsun? Hə, yüksəksə olsun. Bunu ki, bunu təbii dərman ki, dərman müalicəsi. Bəli, yəni siz müəyyən edirsiniz ki, burada bir problem, problem var yoxsa? Dərman müalicəsi veririk xəstəyə və amma ciddi nəzarətdə olmalıdır. Dərmanın dozası vaxtaşırı dəyişilməlidir. Dərmanı da birdən-birə saxlamaq olmaz. Mütləq həkim göstərişi ilə dərman dozası azaldılmalıdır, sxemlə kəsilməlidir. Ondan sonra nəzarətdə olmalıdır. Yox, əgər bir adenomalar varsa, onda ölçüsündən asılı olaraq ya dərman müalicəsində, ya da cərrah, neyrocərrah tərəfindən müdaxilə olunmalıdır. Verişimizin əvvəlində qeyd elədim ki, hipofizin arxa payından da hormonlar ifraz olunur. Bunlar hipotalamusda ifraz olunur bu hormonlar. Əslində hipofizdə yığılıb, oradan fəaliyyət göstərirlər, orqanlara təsir göstərirlər. Bu antidiuretik hormon, ADH dediyimiz və oksitosin hormonudur. Bu hormonun, yəni ADH antidiuretik hormon çatışmazlığı nəticəsində xəstələrdə əsas şikayət, yəni tez-tez sidiyə getmək, tez-tez su içmək. Yəni bu əlamətləri şəkərli diabetin əlamətlərinə oxşuyur əslində, yəni bu şikayətləri, xəstənin şikayəti. Lakin bu xəstəliyin şəkərsiz diabetdir, biz buna deyirik, şəkərsiz diabet. Yəni mədaltı vəzidə olan problemlə yaranmır, bu hipofizdə yerləşən bu hormonun çatışmazlığı, yəni antidiuretik hormonun çatışmazlığı nəticəsində yaranır bu xəstə. Çünki bu hormon bədəndə su-duz mübadiləsinə təsir göstərir. Böyrəklərdən, yəni böyrəklərin filtrasiyasına təsir göstərir ki, normada sorulma prosesi, yumaqçıqlarda sorulma prosesi normal geçsin, bədənimizdə su-duz mübadiləsi normal geçsin. Lakin bu hormon çatışmazlığı nəticəsində böyrəklərdə filtrasiya pozulduğuna görə xəstələr tez-tez sidiyə gedir, tez-tez su içir. Yəni bu xəstə hətta o vəziyyətə gəlib çatır ki, bu hormon çatışmazlığı nəticəsində xəstə hətta belə öz sidiyin belə qəbul etmək istəyir. Xəstə özündə hədsiz dərədə susama hiss edir, su içmə tələbat olur. Bu, yenə bu hormon çatışmazlığı nəticəsində yaranan bu xəstəlikdə bu çatışmayan hormonu yerinə qoymaqla, yəni müalicə olunur.
Bu slaytda adı keçməyən bir dənə də hormon var idi, hansı ki, hipofizin arxa payından ifraz olunur. Bu, oksitosin hormonudur. Bu da cinsiyyət hormonlarına aiddir. Bu hormonun vəzifəsi ondan ibarətdir ki, qadınlarda yəni normal doğuş fəaliyyətinin fəaliyyəti oksitosin hormonu nəticəsində olur. Yenə bu, bütün hamiləlik boyu ifraz olunur. Doğum sona çatmaq üçün mütləq bu hormonun ifrazı vacibdir ki, uşaqlıq divarının yığılmasına təsir göstərir. Normal doğum fəaliyyəti olmaq üçün bu hormon ifraz olunmalıdır. Oksitosin hormonu da, yəni hipofiz bəzindən ifraz olunur. Beynir xanım, həqiqətən bu orqanizmin dirijorudur. Daha doğrusu, endokrin vəzlərin dirijorudur. Hər bir endokrin vəzlə bir orqan və sistemin dirijorudur. Böyük bir biokimyəvi mexanizmdir. Heç bir insan nə qədər ki, bu tibbi texnologiya inkişaf edir, mən inanıram ki, bu sistemi yaratmaq mümkündür. Bu, yalnız və yalnız bizi yaradana məxsusdur. Və mən istərdim, tamaşaçılarımız indi bu şikayətlər varsa düşünürlər ki, yəqin ki, bunların beyinlərində bir problem var, o hipofizdə bir problem var. Mən istərdim, tamaşaçılarımız da bilsin ki, bu xəstəliklər ilkin olaraq biri var, hipofizin idarə etdiyi orqan və sistemlərdə xəstəlik yaranır. Bir də var, ikincili olaraq, məhz bu hipofizin özündə bir şiş var, o qeyd etdiyiniz kimi, xoş xəstəlim olsun, bəd xəstəlim olsun. Bax, hipofizin özündə bir törəmə əmələ gələrkən hansı simptomlarla, hansı şikayətlərlə xəstələr daha tez-tez müraciət edirlər sizə və bunun qabağı necə alınır? Tutaq ki, bu hipofizin ifraz elədiyi hormonlarda bir problemlər var, hədəf orqanlarda yoxdur. Məsələn, boy hormonu ifraz, somatotrop boy hormonu ifraz olunur hipofizdə. Bu boy hormonu ifraz olunduğu nahiyyədə bir törəmə var. Xəstədə əgər hipofizdə bir problem varsa, yəni bir patologiya varsa, bir xəstəlik varsa xəstə artıq həkimə müraciət edəndə, otağa girdiyi zaman biz xəstəyə baxanda diaqnoz qoya bilirik ki, bunda hipofizdədir məhz problem. Tutaq ki, bu şəkildə qeyd elədiyimiz kimi görür ki, xəstənin illər ötdükcə burunda, dodaqda, gözdə, hətta indi ayaq ölçülərində, əl ölçülərində böyümə var. Sürətli dərəcədə, kəskin dərəcədə böyümə var. Bu, yəni göstərir ki, xəstədə boy hormonu artıqlığı var. Yəni, bu boy hormonun ifrazı artan zaman, yəni hipofizdə hər hansı bir patologiya nəticəsində xəstədə belə klinik simptomatik olur. Qalxana bənzər vəzin ətrafında dedik biz, arxasında 4 dənə mərci böyüklükdə vəzlər vardır ki, bu paratiroid vəzlər də orqanizmdə su-duz mübadiləsində iştirak edir. Bu vəzlərdə, balaca bir vəzdə adenomalar, böyük adenomalar olur. Çox vaxt bunlar xoş xəstəlik olur. Həmçinin bu xəstələrdə də tipik görüntülər olur. Yəni, xəstədə paratiroid yüksəlir, qandan kalsium normadan artıq qovulur, xəstədə ördək yerişdir. Yəni, kalsium çatışmazlığı nəticəsində tipik görüntü olur, yəni ördək yerişi alır xəstə. Yəni, bu xəstənin də hətta küçədə belə gördüyümüz zaman bunda paratiroid adenomanın olması şübhələnmək olar. Orqanizmin endokrin sistemində elə hormonlar da vardır ki, bunlar nə məhz hipofizlə əlaqədərdir, nə orqanlarla, endokrin orqanlarla əlaqədar deyil, lakin o hormonların sintez olunmağı, ifraz olunmağı orqanizmin bir sıra sistem və orqanlarını da idarə edir. Mən istərdim, bax, bu barədə də danışaq. Mədaltı vəzdə ifraz olunan insulin hormonu, paratiroid hormonlar, qalxana bənzər vəzinin arxasında ifraz olunan paratiroid hormonları, yəni ki, bunlar orada ifraz olunur, vəzifəsi, yəni hədəf orqanları da təsir, orqanizmin hədəf orqanlarına təsir göstərməkdir. Artıq D vitamini də, yəni artıq dünyada hormon kimi qəbul olunmuşdur, dəridə ifraz olunan D vitamini. Bunlar haqqında danışmaq istərdim. Çünki artıq D vitamini çatışmazlığı bütün dünyada, eləcə də ölkəmizdə. Yəni, deyə bilmərik ki, ölkəmiz günəşli ölkə deyil. Lakin uzun müddətli iş şəraiti ilə əlaqədar olaraq iş saatlarının çox olması, yəni günəşin pik vaxtında ofislərdə, işlərdə, yəni örtülü yerlərdə olmaqla əlaqədar olaraq D vitamini çatışmazlığı çox geniş yayılmışdır. Yəni D vitamini çatışmazlığı varsa, D vitamini vurğulayım ki, kalsiumun sorulmasında, bədəndə qida ilə qəbul elədiyimiz kalsiumun sorulmasında iştirak edir. D vitamini çatışmazlığı nəticəsində kalsium sorulmasında pozunluq varsa, bu zaman artıq paratiroid vəzlər daha çox ifraz olunmağa başlayır. Yəni, D vitamini çatışmazlığı kalsium çatışmazlığına gətirib çıxardı. Bunun da nəticəsində paratiroid vəzlərdə, yəni hormonun artıqlığı olur.
yəni müayinə olunur. Bu isə öz növbəsində sümüklərin əriməsinə gətirib çıxardır. Yəni osteoporozun yaranmasına, sümüklərin əriməsinə gətirib çıxardır. Yəni qalxan bənzər vəzdə ifraz olunan belə bir hormon ifraz olunur ki, özündə kalsitanin dediyimiz hormon, yəni eltraksinlə yanaşı kalsitanin hormonu da qalxan bənzər vəzdə ifraz olunur. Kalsitanin vəzifəsi odur ki, qanda kalsiumun azalmasına gətirib çıxardır. Yəni ki, kalsiumun artıqlığı hüceyrələr tərəfindən mənimsənilmir, sidiklə qovulur. Paratiroid hormonların vəzifəsi odur ki, əksinə kalsiumun qanda sorulmasında iştirak edir. Yəni qida ilə qəbul etdiyimiz kalsiumun sorulmasında paratiroid hormonlar iştirak edir. Yəni bunlar hər ikisi başqa-başqa yerlərdən ifraz olunur, lakin biri kalsiumun azalmasında, biri isə kalsiumun sorulmasında iştirak edir. Sübut olunmuşdur ki, D vitamin çatışmazlığı gələcəkdə, yəni qadınlarda süd vəzi, uşaqlıqda miomaların yaranması, qadınlarda süd vəzində bədxasiyyətli şişlərin, hətta bağırsaqda bağırsaq xərçənginin yaranmasında da D vitamini çatışmazlığının rolu vardır. Buna görə D vitamin çatışmazlığının qarşısını almaq üçün mütləq günəşli havalarda, yəni may ayından sentyabr ayının axırına kimi mütləq insanlar D vitamini qəbul etməlidirlər ki, gələcəkdə bu sadaladığımız problemlərin qarşısını almaq üçün. Çox sağ olun Venera xanım. Sizin söhbəti kəsmək məcburiyyətindəyik. Çünki sırada reklam fasiləmiz var. Reklamları izləyək, sonra söhbətimiz davam edək. D vitaminin yoxluğu nəyə gətirib çıxardır? Bu orqanizmdə hansı biokimyəvi maddələr mübadiləsinin pozulmasına gətirib çıxardır? Bu halda insanları nə gözləyir? D vitamini çatışmazlığı varsa, xəstədə əlbəttə kalsi çatışmazlığı var. Çünki kalsinin sorulmasında iştirak edir birbaşa D vitamini. D vitamini yoxluğu varsa, xəstədə kalsi çatışmazlığı var. Həmçinin bu zaman xəstədə şikayətlər olacaq ki, qıc olmalar, əldə ayaqda ağrılar, sümük əzələ ağrıları, depressiyaya meyillik, şikayətlər varsa biz şübhələnirik ki, xəstədə D vitamini çatışmazlığı var. Həmçinin xəstə əgər klimaks dövründədirsə, yəni bildiyimiz kimi 30 yaşa kimi o sümük yaranma prosesi sürətlə gedir, 30 yaşından sonra sümük dağılma prosesi. Xəstənin yaşı çoxdursa, yəni 45-50 yaşından yuxarıdırsa yaşı, xəstə erkən klimaks olubsa və yaxud da cinsiyyət orqanlarının əməliyyatı, yəni uşaqlığın yumurtalıqların amputasiyası olubsa, qalxana bənzər tiroidektomi, yəni qalxana bənzər vəzi əməliyyatı olunubsa, xəstədə mütləq olaraq kalsi D vitamini çatışmazlığından şübhələnmək lazımdır. Və üstəgəl bu sadaladığımız klinik əlamətlər də varsa, xəstədə D vitamini kalsi çatışmazlığından şübhələnməliyik. Ona görə mütləq qanın D vitamininə görə analizi olmalıdır. D vitamini ilə kalsium, həmçinin parathormon yoxlanmalıdır. Bu paratormon yüksəkliyi varsa D vitamini çatışmazlığı ilə yanaşı, biz xəstədə osteoporozdan da artıq şübhələnməliyik. Osteoporozu da müayinə eləmək üçün densitometriya müayinəsi olunmalıdır. Yəni klimaks dövründə olan qadınlar mütləq ildə bir dəfə densitometriyadan keçməlidirlər. Yəni sümük sıxlığının müayinəsi olmalıdır. D vitamini çatışmazlığına görə uyğun olaraq xəstədə müalicə aparıq. Yəni yüklənmə dozada D vitamini yazılmalıdır və mütləq xəstə yükləmədən sonra gündəlik dozanı qəbul eləməlidir ki, günəşli havalar yoxdursa, gündəlik dozanı qəbul eləməlidir ki, mütləq olaraq D vitamini səviyyəsi normada qalsın il boyu. Həmçin D vitamini dozası D vitamin analizindən sonra mütləq olaraq təyin olmalıdır. Çünki D vitamin artıqlığı da problemə gətirib çıxarda bilər. Yəni D vitamini artıqlığı da onkoloji təsir göstərir. Yəni D vitamini normada olmalıdır. Belə baxanda çatışmazlığı da ciddi problemdir, artıqlığı da ciddi problemdir. Ona görə mütləq dozanı, müalicəni həkim təyin eləməlidir analizdən sonra. Və mən bura bir öz fikrimi də əlavə eləmək istəyirəm. Hörmət tamaşaçılar, qeyd edirik ki, günəş vannaları alın, D vitamininiz olsun. Nəzərinizdə olsun ki, nəyə görə deyirik? Çünki günəş vasitəsilə aldığımız D3 vitamini ən aktiv hormon deyək, vitamini deyək və bunun orqanizmdə qalma müddəti 6 aydır. Yəni 6 ay bu dəridə yığılır qalır və günəş olmayanda, tutalım siz yay fəslində, bizdə Xəzər dənizində çimərliklərə getmişsiniz və yaxud xarici dövlətlərə getmişsiniz, avqust ayını götürək, ən axırıncı günəş aldığımız period. Ondan sonra sentyabr, oktyabr, noyabr, dekabr, yanvar, fevral. Hətta almışsınızsa da kifayət qədər, fevral ayında aldığınız D vitamin bitmiş olur. Mütləq fevraldan, Azərbaycanda yaşayırıqsa, maya qədər olan fevral,
mart, aprel, may, heç olmasa bu 3-4 ay ərzində yanaşı olaraq o dərman vitaminlərindən, dərman şəklində vitamin D-dən qəbul etmək məqsədə uyğundur. Çünki axı kalsifosfor mübadiləsi tək yayda deyil, bütün ömür boyu istifadə olunur. Ona görə də buna insanlar mariflənməlidir, buna insanlar bilməlidirlər. Əvvəllər keçmirdi və insanların ömürləri qısaydı, orta yaş devri qısaydı. Amma indi şükür Allah'a həyat tərzi artır və əvvəllər nəzərə alsaq ki, hamı çöldə bayırda olurdu, ən azından günəş vannaları alırdı indi ofis şəraitində. Ona görə hər bir xəstəliyə yaşadığımız cəmiyyətdə, yaşadığımız mövqeydən, tutduğumuz sosial mövqeydən baxmaq lazımdır, o prizmadan baxmaq lazımdır və o prizmadan yanaşmaq lazımdır. Əgər burada olarsa təbii vasitələr, olmasa kimya vasitələrdən mütləq istifadə eləməliyik ki, sağlam həyat tərzi sürək. Bunu isə kim bilir? Siz həkimlər bilirsiniz. Bir də doktor, onu qeyd edelim ki, bu kalsi preparatlarının yəni, öz başına qəbul da fəsadlara gətirib çıxara bilər. Yəni, nə dərman olursa olsun, mütləq həkim tərəfindən təyin olunmalıdır. Yəni, xəstələr belə fikirlər, məndə kalsi çatışmazlığı var, mənim bəlli bir yaşım var, mən 3-4 aydan bir kalsi preparatı qəbul edeyim. Yox, yəni, kalsi preparatlarının artıq qəbulu da fəsadlara gətirib çıxardır. Yəni, kalsini də D vitamini ilə yanaşı qəbul etmək lazımdır. Yenə bu xəstə həkim xəstəni müayinə edəndən sonra bunu həkim təyin edə bilər. Hansı dozada qəbul olunmalıdır D vitamini də, kalsium da. Əgər osteoporoz varsa, osteoporozu da müalicə olunmalıdır. Yəni uzun müddət qəbul olunmalıdır dərmanlar ki, gələcəkdə qırıq riskləri olmasın, yüngül travmalardan xəstələrdə sınıqlar ciddi fəsadlara gətirib çıxarda bilər. Hətta osteoporoz varsa, mütləq bu yüngül travmadan sümük qırılar. Bu da sağalmayan proseslərə gətirib çıxarda bilər, ciddi fəsadlara gətirib çıxarda bilər. Yəni, ona görə xəstələr öz başına heç bir dərmanı qəbul eləməsinlər. Mütləq həkim təyin elədikdən sonra, densitometriyadan sonra osteoporoz varsa, bu dərmanı biz iynə şəklində mi qəbul eləməliyik, bu dərmanı neçə ay qəbul olunmalıdır, hansı dərman qəbul olunmalıdır, mütləq həkim tərəfindən göstəriş olunandan sonra yazılmalıdır və osteoporozu olan xəstələr nəzarətdə olmalıdır. Yəni, ildə bir dəfə heç olmasa densitometriyadan təkrar müalicədən sonra keçməlidirlər. Ondan sonra dərmanı saxlamaq lazımdır, ya davam eləmək lazımdır. Bu da həkim göstərişi əsasında olmalıdır. Çox sağ olun. Çox sağ olun maraqlı söhbətlərinizə görə. Həqiqətən düşünürəm ki, kifayət qədər məlumat verdik. Təbii ki, bir verilişdə İnsanları bu sahədə marifləndirmək mümkün deyil. Siz illərlə oxumusunuz, hər gün də oxuyursunuz, bu səviyyə çatmışsınız. Amma nəzərə alsaq ki, bizi izləyən tamaşaçıların əksəriyyətinin tibbi savadı yoxdur. Ona görə də ən azından bu ipucunu veririk xəstələrə, insanlara, bizi izləyən tamaşaçılara ki, bunlarda belə bir şikayətlər, belə bir problemlər olsa, bilsinlər ki, qonşulara, qohumlara deyil, mütləq İxtisaslı həkimlərə müraciət etməlidir ki, onların komfortla, sağlam yaşamaqlarını məhz Allahın izni ilə, həkimlərin vasitəçiliyi ilə yalnız həkimlər təmin edə bilər. Bax belə, hörmətli tamaşaçılar, verilişimizin sonunda istərdim studiyamızın qonağını bir daha sizə təqdim edim. Studiyamızın bugünkü qonağı Endokrin Mərkəzinin həkim endokrinoloqu Venera xanım Cəmilovadır. Əgər sizdə hər hansı bir endokrinoloji problem, xəstəlik və yaxud ona şübhə varsa, bunun istər düzgün diaqnostikası olsun, istər düzgün müalicəsi olsun, istər sizə veriləsi düzgün istiqamət olsun, Endokrin Mərkəzinin həkim kollektivindən bəhrələnə bilərsiniz. Endokrin Mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bax belə, hörmətli tamaşaçılar, orqanizmin, daha doğrusu bütün endokrin vəzlərin ali idarə etmə orqanı olan hipofizə həsr olunmuş endokrinologiya aid sağlıq olsunun bu bölümü də belə sona çatdı. Düşünürəm ki, biz sizə kifayət qədər məlumat verdik. Biz sizə nə arz edə bilərik? Mən sizə həm bir həkim kimi can sağlığı, bir aparıcı kimi diqqət arzulayıram ki, diqqətli bizim sağlıq olsun verilişlərini izləyib, özünüzə lazım olan informasiyalar əldə edəsiniz.
Bu isə sizin həyat meyarınız olsun, sağlamlığa qovuşmaq üçün. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşərik.